Tovuzda məktəbli intihar edib. Rayonun Düzqırıqlı kənd sakini 17 yaşlı Aslanov bugün yaşadığı evdə həyatına son qoyub. Bildirilib ki, Aslanov Düzqırıqlı kəndindəki bir sayılı orta məktəbin 11-ci sinif şagirdi olub. O, bir neçə gün əvvəl keçirilən və nəticələri Ali Məktəbə qəbul prosesində əsas götürülən buraxılış imtihanında 256 bal yığıbmış. Bu isə kifayət qədər yüksək nəticə hesab edilir. İntihar faktı ilə əlaqədar araşdırma aparılır. Qeyd edək ki, Aslanovun atası bir neçə il əvvəl vəfat edib.